Ana yurdum, her daşına bələdəm, her dərəmdə çaldığım saz yaşayır. Kimi sənin çiynində, sən kiminin şöhrətini yaşadan az yaşayır. Bu güleydən qəlbim yaman xallanır, çox ünvanda qaçaq tərif yallanır. Bir ağlım budağından sallanıb neçə ağıdayaz yaşayır. Gülüm, bir də görüşünə yubansam, adımı tut, harda dağlar dumansa, gözünü sır, hansı daşda su yansa, o daş hatta Məmməd Araz yaşayır. Məmməd Arazın nə qızlar var bu kənddə. Və dərin ehtiramla mənim sənət dostum, gözəl şairəmiz Nazilə Səfərini dəvət edirəm. Salam sahibi haqdır. Haqqa salam əleyküm. Ədli adil əyləşən taxta salam əleyküm. Külli aləm yığışsa bir anı əylədənməz. Vaxt bir Allah görküdür. Vaxta salam əleyküm. Vaxta salam əleyküm. Dəyərli Şirvanlılar, xoş gördük hər birinizi bu gözəl bulağın açılışında. Şahidlik Allahın gözəl əməllərindəndir. Bugün gözəl bir işin, gözəl bir əməlin şahidi olmaqla Allahın savabını qazanırıq. Təşəkkür edirik buna görə. Ölkəmizin həzin bülbülü, həzin səsli gözəl insanı, zamanəmizin xanım Fatimə-i Zəhrası, gözəl insan Elnarə xanım Abdullayevaya təşəkkür edirəm. Çox sağ olun, var olun. Qızıla bələnmiş ana torpağım, doğma diyarımla fəxr edirəm mən. Bu ana torpağa övlad olmağım, nurlu sabahımla fəxr edirəm mən. Əli bərəkətli, çörəyi paylı, anam ellərim də haylı, haraylı. Şeirim, bayatım var, qoşmam, gəraylım, səri sərvətimlə fəxr edirəm mən. Bu odlar yurdunun bir balasıyam, elimin məhəbbət eşq qalasıyam. Türkəm, türklülüyün bir damlasıyam, şərəfli adımla fəxr edirəm mən. Doğma Azərbaycanımla fəxr edirəm mən.